İndi sosial şəbəkələrdə çox yazılar bununla bağlı, xüsusilə də bu ilki imtihanlarla bağlı ki, çətin idi və onu da nəzərə almalıydılar ki, daha doğrusu düşünürlər ki, yəni vətəndaşlar pandemiya dövrü idi, bəlkə hər hansısa bir güzəşlər edilə bilərdi, suallar daha asan formada təqdim edilə bilərdi. Yenə də son nəticə odur ki, vəziyyət heç də ürəkaçan olmadı. Təbii ki, bunu mütəxəssislər daha yaxşı şərh edə bilərlər. Bu vəziyyət, belə deyək, necə şərh oluna bilərsə artıq. Mən istəyərdim ki, danışaq Dövlət İmtihan Mərkəzinin mətbuatla iş sektorunun müdiri Xanlar Xanlarzadə birbaşa bağlantıda olmalıdır. Xanlar bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı salamlayıram. Xanlar bəy, deməli, nəticələrlə bağlı sizin fikirlərinizi öyrənək. Sonra keçək o 8 bal məsələsinə və ya informatika fənninə. Ümumi nəticələr qənaətbəxş hesab edilə bilər, yoxsa yox? Bildiyiniz kimi, fevral ayının 28-də biz bu imtihanı keçirmişik, magistraturaya qəbul imtihanı. İmtihan bir mərhələdir və burada bakalavrların xarici dil, informatika və məntiqi təfəkkürü yoxlanır. Onlara ümumilikdə 100 test tapşırığı təqdim olunur və maksimal olaraq onlar 100 bal toplaya bilərlər. Yəni, bir test tapşırığının düzgün cavabı bir balla qiymətləndirilir. Mart ayının 2-sində 2 gündən sonra artıq nəticələri elan elədik. Və bu günləri biraz da daha detallı statistik məlumatlar təqdim eləmişik. Çünki bəzən görürsünüz ki, imtihanın çətin olması ilə bağlı mətbuatda, sosial şəbəkələrdə müəyyən fikirlər, iddialar səslənir. Amma bunların gərək əsasında statistik məlumatlar dayansın. Yəni, sizin əlinizdə bir data, bazı məlumatlar olmalıdır ki, siz fikir bildirəsiniz ki, bu imtihan doğrudan da çətin olubdur, yoxsa asan olubdur. Mən ümumi sizə demək istərdim ki, hər bir imtihanda burada fərqi yoxdur hansı imtihan olur olsun. Orada həm asan tipli tapşırıqlar, həm orta çətinlikli, həm də ki, daha bilikli bakalavrları və yaxud imtihan iştirakçılarını bir-birindən fərqləndirmək üçün çətin tipli tapşırıqlardan istifadə olunur. Bu bölgü bizim bütün imtihanlarımızda var. Magistraturaya qəbul imtihanında da həmçinin. Bax, burada əgər biz nəticələrə baxsaq və bunu ötən ildəki olan imtihanla müqayisə eləsək, görərik ki, burada elə də bir fərq yoxdur, bu qənaət bəxşdir. Nəyə görə? Bax, median göstəricisini biz açıqlamışıq. Bu median göstəricisi nə deməkdir? Bu, o deməkdir ki, imtihan iştirakçıları, tutaq ki, onun 50%-i, Bu ilki imtihanda median göstəricisi 47 bala bərabərdir. Yəni, imtihan iştirakçılardan 50%-i bu baldan yuxarı, digər yerdə qalan 50%-i isə bu baldan aşağı nəticə göstəribdir. Bu, qənaətbəxş hesab olunmalıdır. Yəni, ümumi nəticə pis deyil, yaxşıdır. Ötən illəri 48 bal idi, bu il 47 bal idi. Əgər biz ballara görə, yüksək bal toplayanların sayına görə, tutaq ki, biz ötən ilki imtihanla bir müqayisə aparsaq, mən indi sizə bunu deyə bilərəm. Məsəl üçün, bu illəri 17 nəfər var idi ki, onlar 91 və daha yuxarı bal toplayıbdı. 81 və daha yuxarı bal toplayan 257 nəfər var. 71 və daha yuxarı bal toplayan 1334 nəfər var. Bu, ötən illə əgər müqayisə aparsaq, bu illəri nəticələr daha yaxşıdır. Ötən il, bax, dediyim bu müvafiq göstəricilər 15 nəfər, 252 nəfər, 1284 nəfər olubdur. Yəni, bu il ötən ilə nisbətən bir qədər yüksək bal toplayanların sayı burada yüksəlibdir. Fənlər üzrə də biz artıq konkret göstəriciləri təqdim eləmişik. Bax, bu median göstəricisi ki, imtihan iştirakçılarının yarısı hansı baldan yuxarı və yaxud da ki, aşağı bal toplayıbdır. Məntiq üzrə də nəticələr yaxşıdır. Bax, məntiq üzrə daha çox əslində bu müzakirə olunurdu, daha çox bununla bağlı fikirlər səsləndirilirdi. 50 sualdır, 50 bal maksimal toplaya bilərlər. Burada deməli, median göstəricisi 26,96-dır. Yəni, 26 baldan elə bil ki, imtihan iştirakçılarının yarısı yüksək bal toplayıb, yarısı aşağı bal toplayıbdır. Bu da pis göstərici hesab olunmur. Yəni, yaxşı bir göstərici hesab olunur. Sonra, informatika fənni üzrə, bəli, siz qeyd elədiyiniz informatika fənnində nəticələr gözlədiyimiz kimi deyil. Nəticələr burada daha aşağıdır. Bu fən üzrə
deməli iştirakçıların yarıdan çoxu 8 baldan aşağı nəticə göstəribdi. Yəni median göstərisi tam burada %64-ə bərabərdir. Cəmi bir nəfər bütün tapşırıqları düzgün cavablandırıbdı. Yəni 25 tapşırıqdı, 25 bal. Biz dedik o göstərici 7.64 yaxşı olardı ki 12.5-ə, yəni yarıya bərabər olsun da burada 25 sualdı, 25 baldı. O yarı əgər paylanma yarıya qədər olsa, onda o daha yaxşı göstərici hesab etmək olardı. Xarici dil fənlərindən də burada fərqlidir. İngilis dili üzrə və rus dili üzrə nəticələri burada da qənaətbəxş hesab eləmək olar. Amma fransız və alman dilləri üzrə nəticələri biz baxsaq, orada görərik ki, bu nəticələr ingilis və rusa nisbətən zəifdir. Başqa da ki, biz indi bütün o histoqramları daha, əgər kim üçün maraqlıdırsa, bunları daha detallı şəkildə araşdırsın. Dövlət İmtihan Mərkəzinin saytında biz göstərmişik ki, hansı tezlikdə bal toplayan bakalavrların sayı nə qədərdir. Bax, bunu biz saytımıza da yerləşdirmişik ki, hamı girsin, tanış olsun və öz səviyyəsini iştirakçılar arasında müəyyən edə bilsin ki, o hansı cərgədə, hansı sırada dayanır. Xanlar bəy, sosial şəbəkələrdə yazılanlar çox idi. Əslində, siz rəsmi mövqeyini bildirərək bir növ onları da şərh etmiş oldunuz. Səslənən iddialardan biri də o idi ki, bu il magistraturaya qəbul imtihanı iki dəfə, daha doğrusu imtihanda iştirak etməyə şans veriləcək deyə birincidə sualları çətin salmışdılar. Belə bir ittiham deyək buna, iddia da deyə bilərik. Buna bir şərhiniz və cavabınız var mı bu məsələyə? Özdə bunu adlı sanlı təhsil ekspertləri vurgulayıblar öz sosial şəbəkə hesablarında. Yox, əlbəttə qəti olaraq belə deyil. Ümumiyyətlə, magistraturaya imtihanın iki dəfə keçirilməsi məsələsi, biz bunu elan eləmişik, dəfələrlə demişik ki, pandemiya ilə əlaqədar vəziyyət əlverişli olarsa, İmtihan ikinci dəfədə keçirilə bilər, eyni imtihan və bu imtihanda iştirak məcburi deyil. Yəni, bu bakalavrların, imtihan verənin öz istəyindən asılıdır. Əslində, bunu bakalavrlar yaxşı qarşılayırlar. Onlar istəyirlər ki, onların şansları olsun və öz biliklərini bir daha yoxlasınlar, bir daha sınasınlar. Ona görə də mən düşünürəm ki, bunlar doğru olmayan fikirlərdir. Çətin olmağı ilə bağlı ki, siz dediniz ki, tutaq ki, imtihan çətin salınıb ki, onlar bir daha da iştirak eləsinlər. Mən sizə statistik göstəriciləri qeyd elədim. Ötən il keçirilən imtihanla bağlı olan statistik göstəriciləri də dedim. Hətta mən əlavə bura eləyə bilərəm ki, indi nəticələr daha yaxşıdır. 2012-2000 deməli, bir dəqiq mən buna dəqiq baxım. 2014-2016-cı illərdə, məsəl üçün, 50 baldan yuxarı nəticə göstərənlər imtihanda iştirak edənlərin haradasa 25-32%-ni təşkil edirdi. Amma indi necədir? İndi belə deyil. İndi bu nəticələr daha da yaxşılaşıbdır. Bax, belə. Sualım olacaq. Deməli, informatikada doğrudursa əgər bunu belə vurgulamaq problem oldu, sonra fransız dilində, bir də səhv etmirəmsə, alman dilini vurguladınız. Nəticələr qənaətbəxş hesab edilə bilməz. Bunun təhlilləri, analizləri aparılacaqmı? Yəni, səbəbkar nədir, kimdir? Müəllimlərdən mi bir müəllim seçimlərimdə mi bir yanlışlıq var, yoxsa tələbələrin özlərində mi səhlənkarlıq olub, təhsilin hansısa bir istiqamətində mi problem var? Bu açıqlanacaq və ictimaiyyətə məlumat veriləcək, yoxsa yox? Bu məsələ belədir ki, bakalavrlar, bunlar artıq ali təhsil məsələsini bitirmiş insanlardır, yetkin insanlardır və bu imtihanda onlar özləri hazırlaşırlar. Mənə elə gəlir ki, burada onlar öz üzərlərində daha çox işləməlidirlər. Yəni, daha çox işləməklə, daha çox hazırlaşmaqla, öz biliklərini daha da genişlətməklə onlar öz nəticələrini yaxşılaşdıra bilərlər. Bax, bu yaxınlarda elə beynəlxalq təşkilatlardan biri də xarici dil bilmə səviyyəsi üzrə statistik göstəriciləri açıqlamışdı. Və yaxud da ki, başqa digər beynəlxalq təşkilatlar var, ITS olsun, hansı ki, xarici dil üzrə deməli, IELTS imtihanlarını keçirirlər. Onlar da müəyyən statistik göstəriciləri açıqlayırlar. Orada ölkələrdə baxırsınız ki, Azərbaycandan bu imtihanı verənlərin ümumi nəticələri Avropa ölkələri ilə onları müqayisə apardıqda biz görürük ki, daha aşağıdır. Bir qədər elə bil ki, tələb olunur ki, öz üzərinizdə işləyəsiniz. Xüsusən bakalavrlar, bunlar
böyüşdülər. Artıq özü öyrənməyi bilirlər. Öz üzərlərində bunların işləmə vərdişləri olmalıdır ki, o imtihana daha yaxşı hazırlaşsınlar. Dövlət İmtihan Mərkəzi də həmin iştirakçılara kömək məqsədi ilə müəyyən vəsaitlər də dərc edir ki, bax, imtihana həmin o vəsaitlərin əsasında onlar hazırlaşa bilərlər. Bax, məntiq üzrə bizim elə bu yaxınlarda, hardasa 1-2 ay olar, bir vəsaitimiz, yeni vəsaitimiz çıxdı. İnformatika üzrə bizim vəsaitimiz var. Ki, yəni bunlardan hazırlaşmaq lazımdır ki, bu imtihanda da müvəffəqiyyət əldə edə bilsin. Çox vaxt tələbələr informatika dərsliyi ilə bağlı problemləri vurğuluyorlar və qeyd edirlər ki, buna görə də imtihanların nəticələrindəki ümumi vəziyyət nəzərə alınmalıdır. İmtihan sualları ilə bağlı, daha doğrusu suallar qeyd olunarkən bütün bunlar, bu problemlər nəzərə alınmalıdır. Dövlət İmtihan Mərkəzi tərəfindən imtihandan öncə bir neçə ay əvvəl imtihan proqramları dərc olunur. Yəni bu o deməkdir ki, imtihanda sizin bilikləriniz hansı proqrama əsasən, hansı mövzulara əsasən qiymətləndiriləcəkdir. Bu proqram onlarda olur. Magistr jurnalları dərc olunur. Magistr 1 və 2 jurnalları var. Bir də proqram verilir, həm də ki test tapşırıqları verilir, model test tapşırıqları. Azərbaycan dilində bu proqrama uyğun hazırlıq kitabları var, yoxsa yox? Azərbaycan dilində bəli, əlbəttə ki, informatika ilə əlaqəli var. Biz həmin o proqramı dərc eləyəndə imtihana hazırlaşmaq üçün hansı ədəbiyyatlardan istifadə eləyə bilərlər, bax, onun siyasını da göstərdik. Konkret olaraq sizin qabağınızda bir siyasi var, bir ədəbiyyat var ki, siz bu ədəbiyyatdan istifadə eləməklə imtihana hazırlaşmalısınız. Və imtihanda da yalnız həmin ədəbiyyatlarda verilmiş mövzular çərçivəsində imtihan iştirakçılarının bilikləri yoxlanır. Yəni, tutaq ki, bir başqa kitabdan yox. Hansı ki, kitablar verilmişdir ki, bax, bu kitabların əsasında siz hazırlaşa bilərsiniz, hazırlaşmalısınız daha doğrusu. Tərtib olunan sualların özü də, test tapşırıqlarının özü də birbaşa oradakı mövzulara əsaslanır. Çünki mövzunu oradan oxuyursan, buradan isə gəlib deyək ki, siz öz cavablarınızı yazırsınız. Xanlar bəy, çox sağ olun.